Futbolda görüş layihəsi çərçivəsində sizi salamlayan Anar Nəbidir Baku Sport TV və eyni zamanda Sportpolis 105 FM YouTube kanalının bərabərliyi ilə hər kəsə salam olsun. Azərbaycan futbolunda, uşaq futbolunda həqiqətən də istedadlı şəxslər var. Sadəcə onları kəşf edib Azərbaycan futboluna qazandırmaq lazımdır. Futbolda görüş layihəsində o şəxsləri evlərinizə qonaq gətiririk. Baku Sporting Futbol Klubunun Masazır filialında top qovan Orxan Məmmədov, Əhmədov həm söhbətimdir bugünləri. Və başlayıb söhbətlərə. Orxan, necəsən? Sağ olun, yaxşıyam, siz necəsən? Təşəkkürlər. Orxan, neçə yaşın var? 12 yaşım var. Baku Sportingi seçmə özəlliyidir, amma bu sualım yenə də vurğulayıram, bizi tərif etməyə görə yox. Niyə Baku Sporting? Çünki bütün klublardan seçilir. Nəyi ilə? Müəllimlərin səmimiyyəti ilə. Daha sonra? Disiplinasını. Sizə daha çox məşqçilər, məşq zamanı, Namik müəllim, Məmmədov məşqçivizdir. Nələr daha çox aşılayır sizə məşq prosesində? Çatışmayan mövqələriniz nədir? Nöqtələriniz nədir ümumiyyətlə? Nələr deyirlər sizə? Hücumumuzda hücumu tez bitirmək üzrə çox məşqlər edirik. Son oyununuz olub? Bəli. Yoldaşlıq oyunu? Bəli. Hansı komandayla? Haralarla. Nə oldu? 2-2 qaldı. Kimlər qol vurdu, yadındadır mı? Bəli. Kimlər qol? Bir də Əlixan. Mövqeyi nədir sənin, Orxan? Mərkəz müdafiə. Özün seçmisən mövqeyi, yoxsa? Yox, məsləhət görürlər. Sən özün hansı mövqeyi daha çox xoşlayırsan? Elə müdafiə. Sadəcə mərkəz yox? Yox. Sağ və ya da sol? Yox, elə mərkəzi verəndən sonra bunu xoşladım. Hansı müdafiəçiləri bəyənirsən sənin kumirlərindir? Dünya futbolunda və yaxud Azərbaycan futbolunda? Sergio Ramos, bir də ki, Rəşad Sadıqov. Rəşad Sadıqov və Sergio Ramos. Yaxşı, sevdiyin futbolçular desəm, yeni onları söyləyəcəksən də. Bəs hansı komanda yazılır ki, işləyirsən? Azərbaycanda Qarabağ, xaricdə isə Real Madrid. Yaxşı, bizə onu deyək görə, neçə sinifdə oxuyursan? 7-ci sinifdə. Neçə nömrəli məktəbdə oxuyursan? 299 sayda tam orta məktəbdə. Məktəb və futbol? Yaxşı gedir. Çatdıra biləcəksən? Bəli. Yaxşı futbolçu olmaq üçün istənilən mövqeydə bunu sən tamamlamaq nə etmək lazımdır? Tamamlamaq lazımdır. Necə tamamlamaq lazımdır? Nə etmək lazımdır ki, daha yaxşı futbolçu olasın? Daha çox çalışmaq lazımdır. Bunu da deyirsən və əməl edirsən də yəqin ki. Baku Sporting futbol klubuna neçə müddətdir gəlirsən? Bir ildən çoxdur. Burayla tanışlığı necə olub? Başqa komandada oynayanda Vüqar müəllim gəlib seçib. Bu da demək ki, Baku Sporting futbol klubu axtarışlarını hər bir yaş kateqoriyasında davam etdirməkdədir, əziz dostlar. Bundan əvvəl harada oynayırdın? Bundan əvvəl İsa müəllimdə oynayırdım. Hansı komandada? Komandanın adı yox idi. Yox idi. Yaxşı, orada nə mövqeydi mövqeyin? Orada mərkəz hücum oynuyordum. Orada mərkəz hücum. Bəs mərkəz hücumdan mərkəz müdafiəyə keçmək sənin çətin olmadı? Xeyr. Necə təmizlədin özünü? Müəllimlərim oyun qurmağı başladı, oynadım mən də. Ümumiyyətlə, məktəbdə indi hal-hazırda başa düşürük pandemiyada, onlayn dəstər və s. və ilə axır öz yerində, amma pandemiya olmamışda, məktəblər olanda, sinif yoldaşların sən futbola gedirsən və səni görüb həvəzə gəldilər mi? Ümumiyyətlə, yazıldılar mı? Belə bir şey oldu mu? Bəli, ona gəlirdilər. Səməlimə gəldilər sinif yoldaşlar. Onlar davam elədi, yoxsa yox? Xeyr. Amma sən elədin. Ailədə idmançı var mı? Xeyr. Sən yeganə idmançısan? Bəli. Hal-hazırda bizi Baku Sport TV və Sportpolis 105 FM YouTube kanalı vasitəsilə izləyirlər. Öz yaşıtlar var, futbola gəlmək istəyənlərə, tövsiyən və gördüklərin, etdiklərin nələr ola bilər? Yəni ki, hamı Baku Sportingə gəlsin, Baku Sporting digər ki, komandalarla hər bir üstünlüklə seçilir. Orxan Əhmədov. Sizin bundan sonraki qarşıdakı hər halda sizin ilə yaşınız ki, siz yavaş-yavaş məqsədinizi, amalınızı indidən qoymalısınız. Nələrdir sizin amalınızı, məqsədiniz? Qarşıdakı məqsəd nədir ümumiyyətlə Orxan Əhmədov üçün? Azərbaycan futbolunu daha irəli çəkmək. Özümü daha yuxarıda görmək. Bəli. Bu işdə sənə uğurlar arzulayıram. Çox sağ ol. Mənə müsahibə verdiyinizə görə təşəkkürlər. Azərbaycanda da kifayət qədər məşhur futbolçu olanda sənə zəng eləyəndə ki, Orxan Əhmədov, sizə müsahibə almaq istəyirəm. Yəni telefonları açıb deyərsiniz ki, ilk müsahibəmi deyil, o şəxsə vermişdim. Qoy, yenə də o şəxsə müsahibə verib. Bəli, deyil. Məni yaddan çıxartma. Təşəkkürlər, başım var olsun. Əziz dostlar, futbolda görüş layihəsi çərçivəsində Masazır filialımızda top qovan Orxan Əhmədovla bərabər idi. Növbəti futbolda görüşlər layihəsində birlikdə olmaq ümidi ilə hələlik.